محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد والثناء لله رب العالمين. والعاقبة للمتقين. ثم الصلاة والسلام على رسول الله الأمين أعلي أبا القاسم محمد. اللهم صل على محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين سيما ناموس الداهر ولي العصر حجة ابن الحسن عجل الله تعالى فرجه الشريف ولعنة الله على أعدائهم أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي السلام عليكم ورحمة الله Ağamız, Seyyidimiz, Mevlamız, başımızın tacı, kalplerimizin nuraniyeti, İmam-ı Zamanın selamet olması, Nazer'in kalbinin bizlerden razı ve hoşnut olması, düşmenlerinin mehvi, zuhur ve kıyamının teciline salavat hediye ile. Xudavəndi mütəal gələn günlərimizi xeyr eləsin inşallah. Bu mübarək ayda ibadət, itaətlərimizi qəbul eləsin. Və gələn mübarək iki ay ki var, xüsusən Ramazan-ı mübarək. Xudavəndimiz mütəal bizlərə o ayda ibadət, itaət və zikr etməyi qismət eləsin inşallah. Bu niyyətlərə salavat hədiyə elə. Allahümme 38-ci dərs İsra surəsində. Axırıncı dərs 15-ci ayəni tamamladıq. Buyurur Davud-u Mütal. Mən ihtəda fə innəmə yəhtədi li nəfsih. Hər kəs hidayət oldu. Hidayəti qəbul etdi. Əslində, hidayəti öz nəfsinə. Yəni, bir adam hidayət olubsa, əslində özünə deyir. Yəni, xeyrün özvətdə belə deyir. وَمَنْ دَلَّ فَاِنَّهَا يَزِلَّ عَلَيْهَا Herkes zelalete düştü, yani öz nefsin zelalete saldı. وَلَا تَزِرُ وَازِرَةٌ وِزْرَ اُخْرَ Birinin yükü diğerinin boynunda değil. Herkesin öz yükünü taşıyacak. وَمَا كُنَّا مُعَذِّبِينَ Biz de hiç kesi azap vermedik. حَتَّا نَبْعَسَ رَسُولًا Ta o vaxta kadar ki, məbus eləyək, seçək onların içindən onlar üçün bir peyğəmbər. Yəni, peyğəmbər göndərməsək, hüccəti tamamlamasaq, biz heç kəsi əzablandırmarıq. Bu, Allahın sünnəsidir. Keçən dəfə dərs elədik, sünnə-i ilahi. Sünnə-i ilahi deyəndə, yəni kürəvi məsələdir. Quranda ayə var, Xudavəndi Mütal vurur ki, Allahın sünnəsi dəyişməz. Yəni, məsələn, min il Allah ağızla dərk olunsun, başqa min il nəfslə dərk olunsun, söhbəti yoxdur. Əgər sünnə-i ilahidir ki, Allah ağızla dərk olunar, bu sünnə-i ilahidir və dəyişilməz. İlahi sünnədə dəyişiklik yoxdur, mümkündür. Yəni, Quran-ı Kərimdə Xudavəndi Mütal vurur ki, insan, biz birinci Adəmi xəlq etdik, sonra ondan
Öz öncesini fark ettik. Sonra insanlar bunlardan çok aldı. Mesela Nisa suresi 1. ayet. Bu sünne-i ilahidir. Allah birinci Adem'i fark edip. Daha indi bir deste insanlar insanların tefekkürüne ziyan vurmak için diye ki insan meymundan əmələ gəlib, o da nədən əmələ gəlib, o da dənizin içində bir yolsundan əmələ gəlib, yolsunda məndən nədən əmələ gəlib. O silsiləni istəyirlər ki, başqa yerə dartsınlar. Mənası budur ki, insanların təfəkkürünü oyalasınlar, bir tərəfdə saxlasınlar, özləri bir tərəfdə öz işlərini görsünlər. Yəni bir dənə insan meymundan əmələ gəlib cümləsi ilə 200 il elmi neynətlər dayandırdılar. Məsələn, dedilər ki, yer kürəsi diyanır, günəş başına fırlanır cümləsi ilə. Məsələn, neçə yüz ilə elmi neynədilər? Dondurdular bir tərəfdə. Amma özləri inkişaf elədilər. Bu axırlarda yenə dedilər ki, bir 10 il, 15 il bundan qabaq yenə bir fikir attılar ortalığa ki, yer kürəsi kürə deyil, düzdür. Bir miqdarda onun üstündə insanları bir kürədə dondurdular. Onların başlarını qatdılar burada ki, bu kürədir ya düzdür, özləri o tərəfdə başqa işlərini yönətdilər, gördülər. Həmişə belə eləyiblər. Yer kürənin o kivi ki, bəzi insanların əlindədir. Onlar o məlumatları atıb, insanları burada belə deyək, başlarını qatırlar, o tərəfdə öz işlərini nədir, görürlər. Həmişə belə olub. Burada da Xudavəndi Mutal buyurur ki, bu sünnə-i ilahidir. Mən, biz yəni. Məbus etməsək insanların içindən onlara hidayət etmək üçün. Bir varlıq çıxartmasaq ki, biz adına rəsul deyirik. Allah buyurur ki, biz onun adına rəsul deyirik. Bunu göndərməsək, onları hidayətə dəvət etməsələr və onlar qəbul etməsə, sonra biz əzab verərik. Və illa biz göndərməsək əzab verməliyik. Bu sünnə ilahidir. Bu 15-ci ayə. 16-cı ayə, 17-ci ayə. 2 dənə ardıcıl ayə indi bir gün oxuyacaq. Bu təqribən biraz ardıdır. Həmən ayənin. Ama biraz fərqlidir. 16-cı ayə belədir. Və izə ərədna ən nuhlikə qaryətən Əmərna mütrəfiha fəfəsəku fiha fəhəqqə aleyha əl-qavl fədəmmərnaha tədmira. Bu 16-cı ayə. Təqribən tərcüməsi belədir. Və izə ərədna, elə ki biz iradə etdik, Allah buyur, elə ki biz iradə etdik. Ənnuhlikə qəriyyətən, bir kəndi dağdaq. Əmərna, biz əmr edərik. Burada təqdirdə bir dənə kəlmə var. O, Quranda yoxdur. Amma təfsirdə yazırlar ki, ortalıqda bir dənə kəlmə var. Əmərna, biz əmr edərik. Nəyə əmr edərik? İtaətə. Yəni, biz iradə etsək bir kəndi həlak edək dağdaq. Birinci, əmərna, birinci itaət, əmr edərik itaətə. Gəlin Allaha itaət eləyin. Dəvət edərik yəni. Gəlmədilər. Mutrafiha. Özdə bizim onlara əmrimiz mutrafiha. Mutrafiha, mutrif tərf sözündəndir. Mənası Allahdan xəbərsiz başçılar. İndi istəyirsən buna sultandır, istəyirsən padişahdır, nə bilim istəyirsən firondur, istəyirsən nə deyirsən adın qoy da. Yəni Allah deyir mutrafiha. Mutrafiha, o ha qaydır kəndə, o kətdə o dərəbəylik söhbəti var. Yəni orada onlar mutrafiha başçıdırlar, amma Allahdan xəbərsiz başçıdırlar. Bunların əlinin altında təbii ki, nədir? Adamlar vardı. Yəni bir sultandırsa, onun bir milyon, 5 milyon adamı da orada nədir? Vardı. Onlar da, bunlar neyi desələr, onlar da nə deyəcəklər? Ləbbəy deyəcəklər, təbii ki. İndi orada məsələlər var, bir-biri danışacaq onu. Bunlar deyəcəklər ki, Allah yoxdur. Təbii ki, onlar da deyəcək, Allah yoxdur. Çünki onlar çörəyi Allahdan bilmirlər, bundan bilirlər.
Biz de desek ki Allah var, çöreğimiz kesileceği. Çünkü çöreği Allah'tan bilmirler. Yani minimum çöreğiydi, başka şeyler de var. Mecburdu ne inesinler? Düşünler ki bu diyendi. Ha. Onlar da itaat eledi bunlara. Yani o insanlar adı reyyet, itaat eledi sultana. Sultan dedi Allah yoktu. Allah da buyurdu ki ya bir tane peygamber gönderin oraya. Ha peygamber geldi. Peygamber geldi dedi ki var ha Allah. İtaat filan vurun öldürün. Öldürdüler. Yani özü elini kana batırmış. Onlar dedi ki vurun öldürün. Şimdi kana bir başa elim battı ya. Yani, biz deyirik ki İmam Hüseyin Aleyhisselam'ı Yezid öldürdü. Bu biçareler deyirler ki bu Yezid oturmuş değil. Harda. Ha? Bu iş baş verip Kerbela'da. Biz de dedik bilirik de. Yani emri kim vermişti ki biz? Emri veren adamın eli o kanda ne deyin? Şerikti de. Mesela o biçarelerin birinin atasını bir nefer vurur öldürür. İki nefer vurup öldürürler. Yani biri der ki birine sen git onu öldür. O da çıkıp bu biçarenin atasını öldürür. Şimdi iş gel mahkemeye. Mahkemede deyirler ki sen öldürdün bunu. Değil ben öldürmedim. Ben filan kes dedi. Ha? Sen de diren o biçare ya biçare. İtari kimidir? Vehhabidir mi? Eşeriler. Deyir ki, emir vereni de tutun. Ona da 15 il iş verin. Bildin necə? Deyir sən niyə? Bu emir veren burada ne günahı? Öldürən bu deyil. Bildin? Deyir sən ne dansa? İşi o görüb de emri o verir. Bildin necə? Emri Yezid vermişdi. Ves orada demedin, burada dedin. Eşeridirlər de bunlar. Eşeride deyir ki, ağıl yoxdur da yani. Ağıl yoxdur. Ağı tətildədir. Yəni, hər nə edib, Allah eləyir. Belə. Demək, o bəhsə istəmirəm, girəm. Keçək əsas məsələyə. Deməli, elə ki, biz iradə elədik, həlak edək kəndi. Nə edirik? Əmərənə mutrəfihə. Əmr edirik böyüklərinə. Allahdan xəbərsiz pıllılara. Xəbər veririk onlara ki, Allah var, gəlin itaat edin, ibadət edin, filan edin, belə edin. Onlar deyir, fəfəsəqu fiha. O kətdə onlar fisq edirlər. Bəs mütrəfiha nə oldu? Allahdan xəbərsiz padişahlar, sultanlar, nə bilim nələr. Fəsəqu fasiq sözündəndir. Bu xurma ki var, xurmanı açırsan, tumunu çıxartırsan, ona deyirlər ki, misal üçün, fəsəqu, yəni xurma tumundan ayrıldı. Tum çıxdı bayra. Ona deyir fəsəqu. Fasiqə niyə fasiq deyirlər? Çünki o insani keyfiyyəti ki var idi əynində məcazən ərz edirəm. Onu çıxartdı, qoydu qırağa. İnsani keyfiyyətdən çıxan adama deyirlər fasiq. Bu da xurma ki çıxartdın tumundan ona deyirlər fəsəqə. Xurma tumandan ayrıldı. İnsan da insanlığından ayrılandı olur fəsəqə. Dedi ki, biz onları dedik ki, itaət edin, fəsəqü fiha. Onlar da o kətdə nə edilər? Fəsəqə. Dindən çıxdılar. İmandan çıxdılar. İmanı qoydular qırağa. Fəhəqqə aleyhə əl-qavul. Haqq oldu bizim sözümüz onlara. Haqq oldu bizim sözümüz onlara. Yəni Allah təala buyurur ki, dağıdır. Dön misalı da vardı. Allah buyurur ki, dağıdın oranı. Fədəmmərnəhə tədmira. Öz də oranı elə dağıdın ki, orada daş üstündə daş qalmasın məsələn. Tədmir eləyin oranı. Tədmir sözü, dəmmərə sözü, həlak etmək, həlak olmaq bu mənadadır. Orada buyurur, baxı, biz istəsəydik həlak edək bir kəndi, fədəmmərnəha tədmira. Biz həlak edərik. Amma həlak etməmişdən qabaq, ortalıqda nədir? İki şey var. Bir, onları itaətə dəvət edirik. Bir, onlar itaətə gəlmir, neynirlər? Fəfəsəqü fiha. Onlar itaətdən kənar olurlar, imandan çıxırlar. Bu iki şey baş versə, fədəmmərnəha tədmira. Buyur ki, biz onları həlak edərik. Bu 16-cı ayədir tərcüməsi. 17-ci ayədə buyurur və kəm əhləknâ minəl qurun min bə'din nuh. Nuhdan sonra biz çox belə qərinlər dağıtmışıq. Nuhdan sonra.
Bəziləri deyir ki, bu niyə Allah Teala Nuhdan sonra deyir? Nuh'a qədər olmayıb. Bir iki nəzərlər deyirlər, hamısı batildir. Allah Teala Nuhdan sonra deyirsə, Nuhdan qabaq deyil, onun içindədir. Sadəcə olaraq Nuhdan sonra deyir. Məsələn, Quranda Ər-Rəhman surəsində Xudavəndi Mutal buyurur ki, وَرَبَّ الْمَغْرِبَيْنِ وَالْمَشْرِقَيْنِ İki məğrib, iki məşriqin Rəbbi. Məğrib biz bilirik bir dənədir. Amma Allah buyurur iki məğrib. Məşriq biz bilirik bir dənədir. Amma Allah buyurur nədir? Məşriqeyn, iki məşriq. Quranda ümumiyyətlə cənub-şimal söhbəti yoxdur. Varsa məğrib, yəni gün batan, qürub. Məşriq, yəni şərq, yəni gün çıxan. Ancaq Allah Teala iki tərəfi deyib. Bu birisi iki tərəfi deməyib. Amma biz bilirik ki, nədir? Cəhət dörd dənədir. Cənub, şimal, şərq, qərb. İndi hələ bu heç Allah Teala bir iki şərq, iki qərb. Əslində iki şərq, iki qərb ki, Xudavəndi Mutal buyurur. Əslində dörd dənə şərq, dörd dənə qərbdir. Dörd cəhət ki var, hərəsindən dörd dənədir. Dörd dənə şimaldir, dörd dənə cənubdir, dörd dənə şərqdir, dörd dənə qərbdir. Xudavəndi Mutal buyurur, iki şərq, iki qərb. Azərbaycanda olanların şərqi gün çıxandır, qərbi gün batan. Bu, Məkkəsi cənubda olanlar. İndi cənubdan, Məkkədən o tərəfdə olanlar. Məkkədən o tərəflərin Məkkəsi haradadır? Şimaldadır. Şimaldadırsa sağları nədir? Qərbdir. Əslində bizim şərqimizdir. Solları nədir? Şərqdir. Əslində bizim qəlbimizdir. Tərsədir. Yəni, məsəl üçün, indi mən ki, belə üzbəz dayanmışam. Mənim sağım nədir? Qərbdir. Əslində, arxam qərbdir. Yəni, dörd tərəfdir. Ha tərəfi deyandın, sağın qərbdir. Dörd dənə qərbdir. Ha tərəfi deyandın, solun şərqdir. Dörd dənə şərqdir. Eyni zamanda dörd dənə şimal, dörd dənədir. Cənubdir. Bu cəhət də nə ilə bilinir? Biz tərəfdir, cənubla bilinir. Kəbədən bu tərəfə olanlar, onların kompası cənubi göstərir. Cənub göstərdisə arxa tərəfi şimal, sağı solu nədir? Qərb və şərqdir. Niyə üçün maqnit dağı cənubdadır? Bizə görə 20.7, 207, 20.7 Kəbədən sola maqnit dağıdır. Kompas onu göstərir. Biz 20.7 ilə sağa çevrilib, neynirik? Namazımızı qılırıq Kəbəyə. Bunu da Allah Teala buyurur ki, bu Nuhdan sonra. Nuhdan sonra yəni Nuhdan qabaq da onun nədir? İçindədir. Amma da Allah Teala deməyəcək burada ki, Nuhdan qabaq və Nuhdan sonra biz belə elədik. Nuhdan sonra deyibsə, betəri qövlə, Nuhdan qabaq da nədir onun? İçindədir. Bəziləri deyir ki, Nuhdan qabaq fəsad olmayıb ona görə. Necə olmayıb? İlk fəsad elə Qabil Habili neynədir? Öldürdü olub. Bəziləri deyir ki, tarixdə yazılmayıb bunlar ona görə. Allah üçün bəz. Allah ki bilir. Onsuz da bu Firon məsələsinin o vaxt Ərəbin vaxtını kim bilirdi ki? 3000 il ondan qabaq idi. Hə? Allah Teala xəbər verdi ki, Firon olub da. Yoxsa onlar bilirdilər belki Firon olmuşdu, filan olmuşdu. Bilmirdilər ki. Allah xəbər vermişdi. Adəmdən nə xəbər bilirdilər ki onlar? Həzrəti Adəmdən xəbər verən Qurandır. O da xəbər verərdi. Bu da Allahın elmi ilə nədir? Düz gəlmədi. Əslində, burada versiya yoxdur. Əsli versiya budur ki, Nuhdan sonra çox qərinlər biz dağıtmışıq. Mənası budur ki, elə Nuhdan qabaq da olub dağıtmışıq. Sadəcə olaraq, Nuhdan qabaq biraz yüngüllük var. Niyə? Çünki Nuh'a qədər təklif cüzi idi. Həzrəti Nuhdan sonraki Həzrəti İbrahim gəldi, şəriət sahibi deyilə Həzrəti İbrahim. Həzrəti İbrahimə qədər şəriət biraz pərakəndə kimi olub. Həzrəti İbrahimdən sonra artıq şəriətin başı yığıldı. Artıq səhifəyi İbrahim. Həzrəti İbrahimin səhifəsi. Bəli, Həzrəti Nuhun da səhifəsi olub. Demək olar ki, rəsulların hamısının neyi olub? Səhifəsi olub.
Amma şəriət Həzrəti İbrahimdən ki başladı, deyirlər şəriətin əvvəli Həzrəti İbrahimdir. O da Həzrəti Nuhdan sonra olunub. Ola bilər ki, Xudavəndi Mutal buna görə nədir? İşarə edir ki, Nuhdan sonra. Hər halda kəm əhləknə minəl qurun min bə'di Nuh. Nuhdan sonra biz çox qərinlərdə alışmışıq. Qurun qərin sözüdür. Bizdə deyirlər, bir qərin nədir? 33 il deyirlər. Ayətullah Məkarimi Şirazi ağa 4 dənə versiyə götürür qərin üçün. Buyurur ki, qərin 40 da ola bilər, 80 da ola bilər, 100 da ola bilər, 120 da ola bilər. Qərinin ən böyük rəqəmi 120-dir, ən aşağısı 40-dir. Yəni, bir qərin keçsə, məsələn, bir qəbrin içində onu bir də bastıra bilərsən, ilə 40 ildən sonra. Amma yəqin biləsən ki, sümüklər nə deyil? Çürüyüb. Bu da fikir məsələdir. Və kəfə bi rəbbikə bizunubi ibadihi xəbirən bəsira kifayət edər sənin Rəbbi və bəndələrinin günahını bilməsi. Ki, o xəbərdardır və bəsirən görür bəndələrini və bu kifayət edir Allah ki, Allah neynəsin? Həlak etsin. Bura qədər məsələləri bildik. Allah istəyir ki, cəza versin bəndəsinə. Cəza vermək üçün, yəni ilahi cəza, əzab, insana ya insanlara, kütləyə nazil olması üçün dörd şey cəm olmalıdır bir yerə. Dörd şey bir yerə cəm olmasa Allah eləməz. Məsələn, belə bir hekayə qabaq yazıza gəlsə, eşitmişdik. Deyir ki, bir dəstə bir kətdə, kənd deyəndə, keçən dəfə dərs eləmişdik də, kənd, şəhər söhbətini. Kənd deyəndə nə nəzərdə tutulur? Fikri bərbad olan yer. Amma fiziki abad ola bilər. Dünyada kənd buna gedir. Kənd biraz xarabalı olar. Şəhər kəndə nisbət nədir? Abad olar. Quranda kənd sözü elə həmən o deyil. Necə dünyada kənd biraz xarabalı olar şəhərə nisbət, şəhər abad olar. Allah da kənd deyəndə hər hansı bir yerə fiziki mənanı götürmür. Ola bilər ki, 100 mərtəbəli binalardır, amma fikir xarabdır. Hə, fikir xarabdırsa, oranı Allah kənd adlandırır. Deməli, Qurana görə fikri baxımından darmadağın olan yerə Allah kənd deyir, baxmayaraq ki, fiziki nədir? Qüllələr olar. Amma fikri baxımından üstün insanlar harada yaşayırlarsa, ola bilər ki, dağınıq formada olar. Amma Allah-u Teala oranı nə göstərər? Şəhər deyər oranı. Deməli, kənd və şəhər sözü budur. Bir kəndi Allah-u Teala istəsə dağıtsan, əvvəla, or görə kənd olsun. Yəni, dediyim kimi, fikir darmadağın olsun. Xaraba olsun o fikir. O. Mədəniyyət olmasın. Mədəniyyət olmasın. Mədəniyyət də həmən şey mədəniyyətdir. Misal üçün, bəzi şəhərlər var, məsələn, bəzi şəhərlər var, orada müsahibə alırlar. Məsələn, cəmaat alır cəmaatdan. Məsələn, hər yerin, hər ölkənin, hər bir paytaxtın, şəhərin bir targovusu var da, targovu deyərlər. Gəlir targovunu, məsələn, müsahibə alırlar. Sizə görə mədəniyyət nədir? Deyir, mədəniyyət mənə görə gözəl rəsm əsəri. Bunun mədəniyyətidir. Mədəniyyət onun başqa bir şey deyil. Əgər sən rəsm əsərin mədəniyyət göstərsənsə, ki, Azərbaycanda elədir. Məsələn, rəsm əsəri mədəniyyətin içindədir. Onun mədəniyyət sözünün kökü başqa bir, belə deyək, o rəsm əsəri mədəniyyət sözünün içinin hansısa bir küncündə, qaranlıq bir yerdə nöqtədir. Mədəniyyət sözünün masştabı genişdir. Mədəniyyət sözünün içində dəyərlər də var. Ki, hansı ki, o dəyərlərin içində Allah var. Deməli, mədəniyyətin bütün masştabını Allah doldurmalıdır. Orada sonra Allaha aid nə var, nədir? Olmalıdır. O, bəzi rəssamlar ki var. Mən də onlardan istəmirəm danışam. O, elə rəsm əsərləri çəkiblər ki, hətta özləri ora ad qoya bilməyiblər. İstəmirəm, indi danışam onu. Deməli, Allah Teala bir kəndi istəsə dağıtmağa, Allahın birinci işi budur.
Birinci ora emrləri göndərər və nəhyiləri göndərər. Olar olmazları göndərər. Bu olar olmazları kim getirəcək? 15-ci ayədə dedim. Hətta nəbəzə rəsula. 15-ci ayə ki, ərz elədimsə. Ona görə dedim ki, bu 16 onun nədir? Ardıdır. Deməli, Allah Teala Peyğəmbəri göndərməlidir birinci. Peyğəmbər gəlib nə deyəcək? Əmr edirəm bu şeylər olsun, nəhy edirəm bu şeylər olmasın. Olar və olmazları birinci nədir? O kəndə Allah göndərir. Bu bir. İkinci, onlar olmazları bunlar qəbul etmirlər. Fəsəqü fiha. Neyin edilər? Dedilər, biz sənə iman götürmürük. Biz sənə peyğəmbər bilmirik. Biz sənə iman götürmürük. Deməli, birinci əmr və nəhi gəldi. İki, onlar inkar etdilər. Yəni, qəbul etmədilər. Üçüncü, bunlar cəzaya haqq elədilər. Nə deyir Allah Teala? Fəhaqqa aleyha əl-qavl. Haqq olduqları söz. Əl-qavl nədir? Allah bir kun. Yəni, dağıl. Söz olara haqq oldu. Yəni, həlak edin söz olara haqq oldu. Bu üç. Dördüncü artıq nədir? Həlakətin özüdür. Həmən kənd əhlini ərz eləyirdim. Allah Teala mələklərə buyurur ki, dağıdın oranı. Dağıdın deyəndə mələklər, iki mələk gəlir ki, kəndi getirib altın üstünə çevirsinlər. Görürlər, bir nəfər namaz qılır. İkisi də bir-birinə deyir, neyiniyək? Allah əmr edib dağıdın, bəlkə gözləyək. Bu namazın qılsın, çıxsın, sonra dağıdaq. Biri deyir ki, bəlkə Allaha deyək. Allaha ərz edirlər ki, ilahi, gözləyək də bu namazı qılsın, çıxsın, sonra dağıdaq. Allah Teala buyurur ki, birinci o namaz qılanı şiddətli öldürün, canını alın. Sonra kəndi dağıdın. Bu iki mələk bir-birinə deyir, ilahi, nə məsələdir belə? Niyə? Buyur ki, orada bir nəfər namaz qılan varsa, niyə bir nəfərdir? Niyə iki olmayıb, üç olmayıb, dörd olmayıb? Ona görə ki, o bir nəfər əmr və məruf nəhyəz münkər etməyib. Cəmat haqqı deməyib. Deyib, mənə nə? Hə? Bir cəmiyyətdə ki, insanlar deyib, mənə nə? Azərbaycanca ona deyirlər, ictimai qınaq. İlahi tərəfdən deyirlər, əmr və məruf nəhyəz münkər. Eləməsə nə olacaq? Ağrısullahın belə bir misalı var. Dedilər, ya Rasulullah, bu necə məsələdir? Ağrısullah buyurur ki, bunun məsəli nəyə oxşayır? Deyir, bir gəmidir. Gəminin içində bir dəstə insanlar. Gəmi də dənizin ortasında. Çox qəribədir. Səhv eləməsən, fransız alimdir. Deyir ki, mən yəqin bilirəm ki, Quran Allahdandır. Mən yəqin bilirəm, Quran Allahdandır. Deyirlər ki, bu yəqinin hardandır? Deyir, mən Quranı oxamışam. Deyir ki, bu yəqinin hardadır? Deyir, mən Peyğəmbərin tarixini oxamışam. Peyğəmbər bir dəfə də olsun bir gəmiyə, bir qayıqa minib suya çıxmayıb. Çünki o su ərazisində yaşayır. Çıxmayıb da, oradan qırağa çıxmayıb. Bilirsiniz də, Peyğəmbər Mədinə, Məkkə qırağa çıxmayıb. Oradakı su yoxdur. Deyir, bu Quranda gəmiyə aid elə məsələlər var ki, o gəmici, gəmidə kapitan olmasa bilməz onları. Pəs mən yəqin bilirəm ki, nədir? Bu Peyğəmbərin sözü deyil, bu Allahın sözüdür. İndi Peyğəmbərin də çoxlu misalları var gəmidən. Qəribədir ki, özü bir dəfə də olsun gəmiyə minməyib. Deməli, Arusullah buyurur ki, bunların məsəli nəyə bənzir? Amma sual nə idi? Sual belə. Deyilər, ya Rasulallah, Allah necə bir kəndi vurur, dağıdır, həlak edir ki, orada günahsız insanlardır. İndi bunun qabağda bəhsini eləyəcək. Necə olur ki, ümumi vurur, dağıdır, həlak, bir kəndi vurdu, dağıdır, orada günahsız insanlardır. Necə eləyir Allah bunu? Peyğəmbər ə.səlam məhsusi bir misal məqula. Ağılla dərk etməkimiz üçün hissi bir misal götürür gəmidən. Buyurur, təsəvvür eləyin. Bir gəmidir dənizin ortasında. Çoxlu da insanlar var. Gəminin içində bir nəfər dayandığı yeri deşir.
Heç kəs də demir ki, niyə deşirsən? Hamısı da deyir ki, mənim yerimi deşmir ki. Amma heç kəs başa düşmür ki, o deşilsə hamısı batacaq. Deyir, onun misalı buna bənziyir. Deyir, əgər orada yaxşı insanlar olsaydı, burada pis insanlar olmazdı. Deməli, onlar ki, başlayıblar bir-bir pisliyə, yaxşı insanlar deməyiblər pis insanlara ki, niyə eləyirsiniz? Əmr və məruf nəhiyəz münkər etmədiklərinə görə özləri də həlaka haqq ediblər. Allah onları da neynəməlidir? Həlak etməlidir. İndi içində mümkündür ki, bir mümin ola kafirlərin içində. Onun məsələsi başqadır. Ustad Cavad Ağanın bir də cümləsi var, buyurur ki, o ki deyir, od quru od tanımaz, quru yaş tanımaz. Od, atəş. Buyurur, o misal bura aiddir. Yadınıza gəlsə, çoxdan köhnə məsələlərinin birində belə bir cümlə ərz eləmişdim. Əlbəttə, o misalın bura götürmək olar. Deyir ki, deməli, bir zəhərli sudur, axır. Bir kütlə insanlar gəlirlər, ondan su içirlər. Möminlər də içir. Münafiqlər də, fasiqlər də içirlər. Fasiqlərlə münafiqlər qarnaqısı tutur, virus düşür bədənlərinə. Ölən olur, xəstə düşən xəstələnir. Möminlərə heç nə olmur. Halbuki onlar da o sudan nədir? İçiblər. Burada indi su mömini neynədir? Tanıdı. Su mömini tanıdı. Möminlərin işi burada fərqlidir. Ustad Cavad Ağa buyurur ki, bu cümlə burada keçərlidir. Ki od quru ilə yaşı tanımır, ikisini də vurub yandıracaq. Biz də deyirlər ki, yaş qurunun oduna nədir? Yanır. Amma buyurur ki, burada keçərlidir. Allahın məxluqudur su. Zəhər oradadırsa, möminə zəhəri verməməlidirsə, verməyəcək. Burada keçərli deyir o söz. Məsələn, Həzrəti İbrahimi od yandırmalı idi, yandırmadı. Və niyə yandırmadı? Burada keçərli deyir. Niyə? Çünki Həzrəti İbrahim kamil mümin idi. Kamil mümin, kamil insan olduğuna görə kamil mümin, kamil insanı, yəni məsumi od yandıra bilməz və yandırmadı. Faktik. Buyurur ki, o söz burada keçərli deyil. Ən'am suresinin 44-cü ayəsində bu ayəni deyim. Fələmmâ nəsu mâ zukiru bih. Əcib ayət. Fətəxnâ aleyhim əbvâbə kullə şeyin hətta İza fərihu bima utu əxəznahum bəxtətən, biz olan boğazından qəflətən yapışardı. Və izahum mublisun, bunlar naümit halda tutarıq. Ən'am 44, fələmma nəsu mazuq kerubi. Onlar nə dedi? Dedi ki, mutrafiha kimlər oldu? Allahdan bir xəbər soltanlar, öylər, pıllılar. Milyarderdir Allahdan bir xəbər. Obrislər nədir? Betəri qövla, kasıb adamlarda neyinə məndi ki? Deyir o milyarderdir də, sözünə baxacaq da, hə? Ayaqqabılarını cütdürlər. Qabaq bir məscid var idi, o məsciddə bir nəfər, bütün məscidlərdə demək olar, 99% məscidlərdə var bunlardan. Orada istəyirlər, neynəsinlər, bütün işləri bunlar nizamlasınlar. Pulludur da, gəlib oturub məscidin ağzında, mən nizamlayıram burada hər şeyi. Var hər məsciddə belə milyonerlər var. Kətlərin birində belə biri də var idi. Bu istəyirdi dəstəmaza getməyə, şapşaplarını cüddürdülər onun üçün. Özdə şapşapını cüddiyən özündən 10 yaş böyük idi. Hə, bunun varı deyil. Bu da idarə eləyir bunanı. Şapşaplar cüddürdülər. Elə bir ki, mələkdirlər də. Bunlar bunun ətrafında. Bunlar qocaman mələklərdir. Şapşapını cüddür. Dəsmalını tutub əlində, o dəstəmaza alan kimi buyur dəsmalı silginənir. Belə. Yəni, milyonerdir. Bu da bunun əlinin altında. İndi hələ bu adi milyoner deyil. Hələ bunun həcə də gedmişdiyi var, nə bilim, Kərbəlayda gedmişdiyi var, hələ bunun Məşədə də gedmişdiyi var. Ola hələ demirəm. Bunun göründü, sultan ola, milyarder ola. Hə? Onun əlinin altındakilər olacaq hamısı fəhlə baba. Yazıqlar. O da deyəcək, bir əliyin əşarəcək, belə elə, belə elə. Nə deyək, hamısı deyən qapısının ağzında. Hə?
biri çətir tutur, biri məndən neynir, əlin altındadır. Bu da deyir, Allah yoxdur. Allahdan xəbərsiz kimdir? Sultan. Əlin altındakilər də bitaa. Allaha yox, buna itaat edirlər. İtaat yerin dəyişiblər. Allah da buyurur ki, indi biz göndərdik onlara. Dedik, rəsul var, nəbi var, səhifə var, Quran var, İncil var, Torat var, namaz var, oruc var, əmr və məruf var, nəhyəz münkər var, həc var, xums var, zəkat var, sonra təvəlla var, təvərra var, bunların hamısını dedik, başqa şeylər var. Bunların hamısını dedik, dedik ki, Fələmmə nəsu mazuq kerubih. Bulağımızın biz dedik, onlar unutdular. Özlərini vurdular, görməmişdik. Görmədim. Bu tərəfdə, eşitmədim. Beləncə nə dedilər? Allah nə buyurur? Fətəhnə aleyhim əbvabə kullə şeyin. Hər şeyin qapısını açar qulağın üzünə. Hər şeyin qapısını. Hər şeyin qapısı deyəndə nə idi? Nəzərdə tutur Allah? Yəni, hər nə var? Yəni, pullar tökülür. Göydən balıq dəstəsi gələcək. Firon elətdə. Firon çağırdı hamısını meydana. Dedi, gəlin meydana, sabahları Musanın Allahını öldürəcəm. Nəuzubillah, ələyəzubillah. Gəldilər, oxu oydu yaya, attı. Attı göyə. Şimdi mən Musanın Rəbbim öldürəcəm. O misalda var ya, buyurur ki, siz nərdivan düzəldəsiniz, ərişə çatmazsınız. Ərişə çıxmaq üçün nərdivan düzəldəsiniz. Ora çıxa bilməzsiniz də. Yəni, orayla sizin işiniz yoxdur. Ox qayıtdı da, amma ox da bir balıq. Allah talı öyrək ki, gödü bir balıq saxlamışdı, taxtı şeyə oxa. Ox qayıtdı, qaydanda balıq götürdü, əlinə dedi ki, Musanı Rəbbini öldürdüm. Allah istəmədi ki, Fironun hətta oxu belə nədi göydən boş qayıtsın. Sabahları qiyamətdə desin ki, ox atmışdım, dəmi? Buyurur Allah Teala ki, elə ki, bunlar unutdular hər şeyi. Fətəhnə aleyhim əbvabə kullə şey. Açarıq bunların üzrünə bütün qapılar. Əbvab, yəni qapılar. Hər nə qapı var. Amma açacağı can, hətta. O vaxta qədər ki, izafərihu sevinsinlər bir